Şah İsmail Hetai. Rivayet. Şah İsmail körpə olarkən düşmənlər atasını öldürmüşdülər. Onlar balaca İsmail'i da axtarırdılar ki, böyüyüb atasının intiqamını almasın. Bir gün düşmənlər xəbər tutdular ki, Gilan şəhərinin hakimi İsmail'i öz yanında gizlədir. Ona elçi vasitəsilə belə bir xəbər göndərdilər. Ya İsmail'i ver, ya da Gilanda daşı daş üstündə qoymayacağıq. Hakim elçiyə deyir, əgər Qurana and içsəm ki, İsmail Gilanda yoxdur, mənə inanarsan? Hamı bilirdi ki, Gilan hakimi Mirzəli çox mömin adamdır. Ona görə də elçi ona inanır. Bu vaxt hakimin adamları balaca İsmail'i gizlincə zəmbilin içinə qoyurlar. Zəmbili isə hündür bir ağacın budağından asırlar. Bundan sonra Gilan hakimi əlini Qurana basır və deyir, and olsun Qurana ki, Şeyh Heydər oğlu İsmail'in ayağı mənim torpağıma dəymir. Bunu eşidən elçi geri qayıdıb hər şeyi düşmənlərə nəql edir. Onlar da İsmail'i axtarmaqdan vazgeçirlər.